Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Nəhayət ki, uzun sürən məhkəmə bugün sonuçlandı. Belə ki, Sabunçu rayon məhkəməsinin inzibati binasında Neftçala rayon icra hakimiyyətinin sabiq başçısı İsmail Vəliyevə hökm oxunub. Lənkəran Ağır Cinayətlər Məhkəməsinin hakimi Nizami Quliyevin sədirliyi ilə keçirilən prosesdə elan edilən hökmə əsasən keçmiş icra başçısı 10 il müddətinə azadlıqdan məhrum edilib. Onunla bir yerdə ittiham edilən Neftçalanın sabiq icra başçısının İctimai, siyasi və humanitar məsələlər üzrə müavini Gültəkin Sadıqova da məhkəmə zalında həbs edilib. Hökmə əsasən o 6 il müddətinə azadlıqdan məhrum edilib. Hamımızın Papanyan kimi tanıdığı Silahlı Qüvvələrin Baş Klinik Hospitalının rəisi Tip xidməti polkovniki Vüqar Mürsəlov tutduğu vəzifədən azad edilib. Bu barədə Müdafiə Naziri General Polkovnik Zakir Həsənov əmr imzalayıb. Nazirin digər əmri ilə Silahlı Qüvvələrin Baş Klinik Hospitalının rəisi vəzifəsinin icrası tip xidməti polkovniki Roman Çobanova həval edilib. Bugün faiz dəhlizinin parametrlərinə dair onlayn mətbuat konferansı keçirilib və konferansda Azərbaycan Mərkəzi Bankının sədri Elman Rüstəmov çıxış edib. O deyib ki, Azərbaycanın valyuta bazarı sabitdir və manatın məzənnəsinin dayanıqlığına heç bir təhdid yoxdur və hətta manatın dayanıqlığı artıb. Azərbaycan Mərkəzi Bankı tərəfindən manatın devalvasiyası ilə bağlı heç bir qərar verilməyəcək və hətta manata mövcud olan təzyiqlər tədricən səngiyib. Bankir eyni zamanda bildirib ki, 2021-ci ilin yekunlarına əsasən Azərbaycanda inflyasiya orta hesabla 6,2-6,5% səviyyəsində gözlənilir. Gələn ilin orta inflyasiyası isə 5,6% səviyyəsində proqnozlaşdırılır. Xatırladaq ki, Azərbaycan Mərkəzi Bankı bugün uçot dərəcəsinin 6,5%-dən 7%-ə qaldırılması barədə qərar qəbul edib. Dəhlizin aşağı həddi 6% saxlanılıb, yuxarı həddinin isə 7%-dən 8%-ə yüksəldilməsi qərar alınıb. Ötən gün İraqdan ölkəmizə gətirilmiş 38 uşaq barəsində məlumat vermişdik. Bəs görəsən, həmin 38 uşağın taleyi necə olacaq? Məlumdur ki, həmin uşaqların nə ataları, nə də anaları var. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə İraqdan ölkəmizə repatriasiya olunmuş 38 uşaqdan 17-si Nazirliyin tabelindəki Sosial Xidmətlər Agentliyinin, 21-i isə Səhiyyə Nazirliyinin müəssisələrinə yerləşdirilib. Uşaqlara ilkin tibbi və psixoloji müayinə həyata keçirilib və zəruri yardımlar göstərilib. Onların hər birinə psixoloq və sosial işçi təyin edilib və fərdi plan əsasında adiyyəti dövlət qurumları ilə əməkdaşlıq şəraitində reabilitasiya və reintegrasiya proqramının icrasına başlanılıb. Bundan sonra uşaqların ailələrinə, yaxın qohumlarına verilməsinə başlanılacaq. Sonrakı mərhələdə isə onlara sosial-psixoloji dəstək davam edəcək, yerləşdikləri ailələrlə psixososial reabilitasiya işə aparılacaq. Ermənistanla Azərbaycanın dövlət sərhədini Rusiyanın iştirakı olmadan müəyyənləşdirmək mümkün deyil. Bu fikirləri Ermənistanın prezidenti Sarkisyan deyib. O deyib ki, hərbi əməliyyatlar dayandırıldıqdan sonra Vladimir Putinə məktub yazıb və problemin həllinin məhz sovet xəritələri ilə mümkün olduğunu bildirib. Ermənistan prezidenti deyib ki, Azərbaycan müxtəlif yerlərdə Google xəritələrindən başqa nələrdənsə istifadə edir. Proqramlaşdırma bacarığı olan istənilən şəxs, istənilən
istənilən yerdə sərhəd çəkə bilər deyə prezident vurğulayıb. O vurğulayıb ki, bunlar virtual xəritələrdir. Real xəritələrə gəlincə bizim tariximiz var, Rusiya imperiyasına, Sovet İttifaqına bağlı ümumi tariximiz. Və sonda sabah olan vaxtda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə oktyabrın 30-unda Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacağı gözlənilir. Bəzi yerlərdə intensiv olacaq. Axşama doğru isə tədricən kəsiləcək, şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-12, gündüz 13-15 dərəcə isti, Bakıda gecə 10-12, gündüz 13-15 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 770 mm civə sütundan 775 mm civə sütuna dək yüksələcək. Nisbi rütubət isə 70-80% təşkil edəcək. Azərbaycan rayonlarında da ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə isə leysan xarakterli olacaq. Dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-9, gündüz 11-16 dərəcə isti. Dağlar da gecə 3 dərəcə, şaxtadan 2 dərəcəyə dək isti, gündüz isə 3-6 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.